Son illərdə pambıqçılıq Azərbaycanın kənd təsərrüfatının ayrılmaz bir parçası olaraq qəbul edilən, lakin indi bir çox problemlərlə üzləşən bir sektor halına gəlib. Ağcabədi rayonunun Şənlik kəndində bu aşkar hiss olunur. Ənənəvi olaraq Ağqızıl adlandırılan pambığın məhsuldarlığı və dəyəri indiki şəraitdə təəssüf ki, dəyərsizləşib. Kənddə pambıq yığımı və satışının dayandığı bir dövrdə aidiyyatı orqanların bu sitiyasiyaya son qoymaması yerli fermerlərin narahatlığını artırır. Access TV1 kanalının rəhbəri İlham Müzəffəroğlu 34 illik jurnalistik təcrübəsi ilə pambıqçılığın gələcəyi haqqında fikirlərini izləyicilərlə paylaşdı. Bəli, dəyərli izləyicilərimiz, baxın, fikir verin, sanki elə bir ki, qar yağır. Bəli, dəyərli izləyicilərimiz, baxa bilərsiniz, bu pambıq qufqurudur. Aidiyyatı orqanlar bir daha sizə səslənirik. Bu sahibkarları yühləməyin. Siz elə bir ki, sanki bir qəsdən eləyirsiniz bunu ki, sahibkar bu gözəl neyməti yığmasın, o nə boyda ziyana düşsün. Təəssüf ki, aidiyyatı orqanlar bu çətin vəziyyətə müdaxilə etməyi unudub. Sektorun inkişafı üçün planların olmaması pambıqçılığın gələcəyini daha da qaranlıq edir. Fermerlər onların zəhmətinə layiq olan dəstəyi görmək istəyirlər. Yalnız bununla pambıqçılığın canlandırılması mümkün olacaq. Biz pambığın yalnız iqtisadi dəyərini deyil, eyni zamanda torpağın məhsuldarlığını da göz önündə bulundurmalıyıq. Hazırda aidiyyatı orqanların fermerlərin problemlərinə diqqət yetirməməsi ərzaq təhlükəsizliyini təhlükəyə atır. Kənddəki bu vəziyyət yalnız iqtisadi çətinliklər yaratmır, həm də icmaların sosial strukturuna zərbə vurur. Pambıqçılığın inkişafı üçün müasir texnologiyaların tətbiqi və maarifləndirici təşəbbüslərin irəliləməsi mühüm önəm daşıyır. Biz yerli fermerlərin səsini eşitməli, onların tələblərinə cavab verməliyik. Yalnız elə bu yolla pambıqçılığın gələcəyini təhlükədən qurtara bilərik. İlham Müzəffəroğlu'nun bu mülahizələri Şənlik kəndində pambıqçılığın müasir dövrdə qarşılaşdığı çətinliklərin dərk edilməsinə və qəbul edilməsinə bir çağırışıdır. Pambıqçılığın potensialını bərpa etmək üçün lazım olan dəstəyi vermək artıq bütün tərəflərin məsuliyyətidir. Lakin bugün gəldiyimiz vəziyyət Ağqızıl adlandırdığımız bu məhsulun əsl dəyərini itirdiyini göstərir. Fermerlərimiz zəhmətlərin qarşılığını ala bilmədikdə bu sahəyə olan inamlarını itirirlər. Bu vəziyyətdən çıxış yolu kənd təsərrüfatında innovasiyaların tətbiqi, fermerlərin maarifləndirilməsi və müvafiq dövlət dəstəyinin göstərilməsidir. Pambıqçılığın dirçəldilməsi üçün əvvəlcə yerli fermerlərin səsini eşitmək, onların tələblərinə diqqət yetirmək lazımdır. Yalnız bu halda Ağcabədi rayonunda pambıqçılıq sektoru yenidən canlanar və Ağqızılın əsl dəyəri bərpa olunar.